Tualetdə deyil, corabda. Soda saxlayın. Qoy görək, tualetdə xoşa gəlməz qoxu bir çoxlarını narahat edir. Burada xünət qoxusu ilə mübarizə aparmağın məşhur yolu hava təravətləndiricisindən istifadə etməkdir. Ancaq bu məhsulun ciddi bir çatışmamazlığı var. Çünki onun tərkibi zərərli birləşmələrdən ibarətdir. Bəzən tualetin özündən gəlmir, o hansı ki turbalar var. Kanalizasiya turbaları vaxtı-vaxtında təmizlənmədiyindən, yuyulmadığından məhz kanalizasiya turbalarından qoxular gəlir. Çünki biz də bunu çox müşahidə etmişik. Ölkə nöqtəz lentaza istinadən xəbər verir ki, tualetdəki pis qoxun aradan qaldırılmağın daha asan və təbii yolu var. Bunun üçün ideal seçim sodadır. Neylon corab götürün, içinə yarım stəkan soda tökün və bağlayın. Onu, sodanı, yəni hansı ki corabın içində, neylon corabın içində tökmüşsünüz sodanı, onu tualetin görünməyən yerinə qoyun. Bu zaman tualetin havası kifayət qədər uzun müddət təmiz qalacaq və pis qoxulardan xilas olacaq. Yəni, biz özümüz də o pis qoxulardan xilas olacaq. Hörmətli qadınlar, soda, hansı ki evimizdə hamımızın varıdır da, mətbəx sodası belə deyək də, pişinti, pişirmək üçün şiriyyatda istifadə olunan, elə bu digər şeylərdən istifadə olunan sodadır. Onu neylon coraba tökürsünüz, corabın ağzını bağlayırsınız, ayaq yolunda, tualetdə onu görünməyən bir yerə qoyursunuz və yaxud asırsınız, qoxuları tamamilə sizin narahatçılığından qutaracaq və bir də olur ki, qonaq gəlir, deyirsən ki, ay, indi tualetə girəcək, tualetimdən də qoxu gəlir. Məhz tualetdən nəcis qoxusu gəlmir. Yenə də deyirəm, kanalizasiyanın özünün o turbaları var, o turbaların qoxusudur.